Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Əli Mirəliyev fəxri adların pula satıldığını iddia edib. Yeni Sabah az xəbər verir ki, Meydan TV-nin suallarını cavablandıran ifaçı televiziyalarda bədii şuraların olmamasından gileylənib 20 ildir deyirəm ki, Azərbaycan teleradiolarında bədii şuralar olmalıdır. Çıxış yolu budur ki, salamat qalan sənətkarları bədii şuraya toplasınlar. Məsələn, Aygün Səmədzadə, Oktay Rəcəbov, Baba Vəziroğlu olsun. Mən də professional müğənni kimi onların içində yer alım. Çünki Səid Rüstəmov, Tofiq Quliyev, Cavangir Cahangirov, Fikrət Əmirov musiqisindən xəbərdaram. Azərbaycan musiqisi 5-10 nəfərin əlində olmamalıdır. Azərbaycan musiqisinin sahibi Mədəniyyət Nazirliyi də deyil, xalqdır. Xalq da bilir ki, əli düz danışır. Bəziləri əməkdar xalq artisti adlarını pulla alıblar. Sonra da deyirlər ki, dövlət bizi tanıyır. Dövlətin heç sizin varlığınızdan xəbəri yoxdur. Mədəniyyət Nazirliyi konsertə kimi yazır, onu da gətirib oxudular. İndi dövlət yazıq nə bilsin ki, sən düz oxuyursan ya əyirib. Onu musiqiçi Əli Baba Məmmədov, Arif Babayev, Caner Əkbərov, Faiq Sücəddinov, Eldar Mansurov, Cavanşir Quliyev bilir. Biz bilirik, mən Zaur Rzayev bilir. Müğənnə pandemiyadan əvvəl toylardan imtina etdiyini bildirib. Hələ pandemiyadan qabaq toylara getmirdim, imtina etmişəm. Səbəb bayağı mahnıların səslənməsi, həmçinin toy zallarının həddən artıq böyük olmasıdır. Restoran sahibləri pul qazanmaq üçün böyük zallar tikiblər, tavan çox hündür olduğu üçün akustika yoxdur. Səslər bir-birinə qarışır. Musiqiçilərin hərəsinin qarşısında bir mikrofon, müğənnidə də mikrofon. Elə bil ki, kolxoz bazarına gəlmirsən. Bizim vaxtımızda banket və toy zalları 90-100 nəfərlik olurdu, ağız deyəni qulaq eşidirdi, sonda müğənni dolanışından danışıb artıq 6-7 ildir ki, ARB TV-də işləyirəm. Telekanaldan aldığım maaş və təqadümlə dolanıram.